değilsen, senin revandır ney var değilsen, senin revandır ney var. Az mavurun umudu gelibdir tebe, kurban olum dizin dine mezhebe. Teze teze sen gelirsen meştebe, birinci gar, birinci gar değilsen, birinci gar, birinci gar değilsen. Ben marağımı katım bunun marağına, ben marağımı katım bunun marağına. Darmazalda el atmaram ayağına, ey Mehmet Ömer sıkıp kabağına. Valfeta illa zülfüqar değilsen, valfeta illa zülfüqar değilsen. Bir saattir zülfüqar, zülfüqar. Hiridar da təsdiq eyliyər özü, bu zülfüqarın sərraf olubdur gözü. Ümidi ki mənada gedir qar sözü, sen onun eynən əlaqədar değilsen, sen onun eynən əlaqədar değilsen. Hemen bunların külünü dərib qoxmuş. Lazım olup dursa seleng tokmuşam. Düşlü meyhana mektebini okmuşam. Sen öz ve neysin peşekar değilsen. Sen öz ve neysin peşekar değilsen. Ərəklər insanat qoyub bu dünyada, məcunat qoyubdu quruş səhrada, məcunat qoyubdu quruş səhrada, xoş önündə yadıva düşmüyür xuda, dar günə düşün, dar günündə pərvərdikar deyirsən, dar günündə pərvərdikar deyirsən. Gəlmişsizsə bir arsa fikirləşin, oturmuşsuz yan-yana siz yerləşin, dünya proletarları birləşin, dünya proletarları birləşin, sən parasta əlində şar deyirsən, sən parasta əlində şar deyirsən. Əşşi özlü təkmə mənlə tarazla, şəxsiyyətli ötməkindən boğazla, umut qurban olun hansı avazla, yenə gəzirən məsli xumar deyirsən, yenə gəzirən məsli xumar deyirsən. Hara gedirsən, umut səni yanlayır, səs eləməyin bizim xoruz banlayır, hansı qardan deyirəm, amı anlayır, sən bizə düşüncəsi dar deyirsən, sən bizə düşüncəsi dar deyirsən. Ümud qonağa verməkindən nöqsanı, qonaq gəlib gəl vurulma nöqsanı, məsləhətdir sən məni düzgün tanı, burdadır bu meyxananın aslanı, nə yüzlə öz və zanavar deyirsən, nə yüzlə öz və zanavar deyirsən. Sən daha yoxsun, zanavardan düdün, mən bilirəm ki neyi hardan düdün, mən bilirəm sən onu qardan düdün, mən bilirəm sən hansı qardan düdün, sən bu boyda kişiyə xiyar deyirsən, sən bu boyda kişiyə xiyar. Tərzin oldu pərvizi ilə bölürsən, yavaş yavaş sənətdə dirsəlirsən, uğur atan indi sənə bilirsən, eksklüziv antiki var deyirsən, eksklüziv antiki var deyirsən. Kədin rada şarlayın var deyirsən. Biraz boyuna gəlmədin, əkbər baxıb götür boyuna gəlmədin, pərviz oğlumun toyuna gəlmədin, harda düşdüsə toymağa deyirsən, harda oldusa toymağa deyirsən. Meyxananı mənəm deyən mədəni, mən deyəndə hamı deyir əhzəni, şəhvət zina allana bilməz səni, mən bilirəm Allaha yar deyirsən, mən bilirəm Allaha yar deyirsən, bu gün nəyinə əlaqədar deyirsən. Düşdü meydan deyirəm mən sənə, gör necə dastan deyirəm mən sənə, umudqa qaçdan deyirəm mən sənə, utanmırsan canvazlar deyirsən, utanmırsan canvazlar deyirsən. Yaxşı təbim var, neyi var deyirsən, yaxşı təbim var, neyi var. Ərzən olur gözü açıqı daxırsan, 70 yaşından nənəyə baxırsan, zövqün ölüb zasibədə deyirsən, zövqün ölüb zasibədə deyirsən. Hər gözələr qapırma boydaydım, sən elə bilmək inanlıqla oydaydım, həmin günü 3 dənə toydaydım, indi pərvizə boş beşar deyirsən, indi pərvizə boş beşar deyirsən. Sən elə sözüm həmxana getmir qaqaş, bir küsübün sinzana getmir qaqaş, bir küsübün sinzana getmir qaqaş, təb olmasa meyxana getmir qaqaş. Təb gələndə bir ixtiyar deyirsən, təb gələndə bir ixtiyar deyirsən. Sən sənətin şeylərin qoxmusan, sənət xalçasında naxış toxmusan, sənət xalçasında naxış toxmusan. Bir dənə zır xayıbdayam oxmusan, o deyəsən xumar xumar deyirsən, o deyəsən xumar. Elnur sizi barmağına qatlayır, Elnur sizi barmağına qatlayır, bunlar təkrar olan kimi patlayır, bunlar təkrar olan kimi patlayır. Üzeyir Azbəyovun coru çatlayır, balaza Üzeyirə bəstəkar deyirsən, balaza Üzeyirə bəstəkar deyirsən. Sözüm olmayıb deyib ar etmişəm, sözüm olmayıb deyib ar etmişəm, mən bu sözü deyib nə var etmişəm, deyibmi təkrardır nə var etmişəm, hansı yerdə sizi vizar etmişəm, küyəsən əz məndə ki yoxdur etibar deyirsən, sən mənə ne... Sən elə uşaqsan, olmayınan ağ mənə, bir özvə bax, eləməyinən lağ mənə, nə göstərirsən iki barmaq mənə, sən özvə oynan xiridar deyirsən, sən özvə oynan xiridar. Gələk bizim mən buna yüngül qoyum,
Deyirəm sənətdə istil qoyum, ayvonun balıqsı başına kül qoyum. Xəzrə əsəndə gilavar deyirsən, xəzrə əsəndə gilavar deyirsən. Bilmirəm bu iki nəfər nə gəldi, bilmirsən başına səhər nə gəldi. Polaskada ağzıva hər nə gəldi, kubar məclisində kubar deyirsən. Kubar məclisində kubar deyirsən, əsas dılır və bəkar deyirsən. Umut gözünü tərbizə nöşdikmisən, İnanmıram kimin evini sökmüsən. Nə var bir dənə əşi seçmisən. Zafiyə baxırsan, yaguar deyirsən. Zafiyə baxırsan, yaguar deyirsən. Ən yar gedibsə yarın dalı isə baxma, o bir etibarın dalı isə baxma, baxma o qatarın dalı isə baxma, qayıtmaz o gedən qatar deyirsən, qayıtmaz o gedən qatar deyirsən, təbin gəlibdür nəyi var deyirsən. Sən içəndə üzvə çəpiş deyirsən, pullu hara gəldi xəriş deyirsən, eşitmişəm zavodda iş deyirsən, 5 gün elə altı bazar deyirsən, 5 gün elə altı bazar deyirsən. Ay nəşə səni itin gününə salırdı, demək olar ki, bər bir zanlı alırdı, bayaq yavər qılarını etdə salırdı. Ana yaxşı salır bu tar deyirsən, ana yaxşı salır bu tar deyirsən. Ha, mən bilirəm bu günü özvi itmisən, qara düşəndə qəlibi özvi yetmisən, sən ustasan bunu Finik götürmüsən, gəti mənə 17 azar deyirsən, gəti mənə 17 azar deyirsən. Əsən sinidar anlayarsan meyxana, çuval verim mən sənə qərdəş yana, 8 dənə şair oturub yan yana, sən kimə dipsitini savar deyirsən, sən kimə dipsitini savar deyirsən. Ay, ay maşallah neçə sənətkar deyir, baxır bunlara neçə həvəskar deyir, bu yaxşıdır yenə qılar neçə tar deyir, sən özün də almayanlar deyirsən, sən özün də almayanlar deyirsən. Ha, bilən bilirsən, Sənətləm uzalmışam, söz deyərək oylarda qozalmışam. O qədər səni itin gününə salmışam, yenə də yoxdur üzümdə ar deyirsən, yenə də yoxdur üzümdə ar deyirsən. Olmadı dinsəlmisən, o mantıxan zirviyə yüksəlmisən, kəhsiyə bax şəhərə bu gün gəlmisən, siftafor görəndə radar deyirsən, siftafor görəndə radar deyirsən. Bir sıf xıb mən biləni il deyil, bizim umut da valla şirin dil deyil, al zizbə qoy da dəbə fil deyil, dəqiqə başı verə sigar deyil. Dəqiqə başı verə sigar deyirsən. Ha, umudu olmadı. Yaxşı təbin var, nəyi var deyirsən. Yaxşı təbin var, nəyi var deyirsən. Bunlar bizim meyxanada uzaldı, bunlar bizim meyxanada uzaldı. Mən deyəndə həmişə xəyala daldı, həyat mənə çox şey verdi aldı. Sən döşün bu həyata qumar deyirsən, sən döşün bu həyata qumar deyirsən. Ar deyib şirin kəlam verməyib, düşəndə söhbətini məqam verməyib, nə var pərbiz sənə salam verməyib, yenə də gəldi mərdi məzar deyirsən, yenə də gəldi mərdi məzar deyirsən. Ay, yaxşı deyəndə bunlara deyiməsən, yaxşı desin bunlara söyləyiməsən, meyxananın şişi də sıxıbdı bəzən, meyxananın şişi də sıxıbdı bəzən, meyxana bir nəhdi uduzmusan sən, zərim vermədi dörd sahar deyirsən, zərim vermədi dörd sahar deyirsən. Bu meyxana səndə əsas nədir? Bu intiqam yoxsa qisasdır nədir? Sumqayıt şəhəri trastır nədir? Sumqayıtda varmı radar deyirsən? Sumqayıtda varmı radar deyirsən? Mən bunların girməmişəm arasına, mən bunların girməmişəm arasına, danışmaram bir nəfərin qarasına, aslan əmi toy eləyir balasına, açılmışam bir ixtiyar deyirsən, açılmışam bir... Hərbiz gedmir yola düşməni ilə, umud bugün söz deyir öz səni ilə, mən nə vaxtı oynamışam səni ilə, nərdi bağlamışam afar deyirsən. Ay sən mələ meyxana öyrədə bilməyirsən, qəlbimi nöşüzdə bilməyirsən, xətrimi də istədə bilməyirsən, yaman itmisən gedə bilməyirsən, olaydı yolda sən hasar deyirsən, kaş olaydı yolda hasar deyirsən, kaş olaydı yolda hasar deyirsən, təbin gəlib bir ixtiyar deyirsən, təbin gəlib bir ixtiyar deyirsən, təbin gəlib bir ixtiyar deyirsən.